Elə Kənan MM-in o boyda kişinin çəkdiyi videoya bax. Yıxılana balta vurmaq. Sən getdin nara bura, nə yıxılana balta vurmaq? Yıxılana balta vurmaq. Öz qızlarımı ver də biraz qabağa. Yıxılana balta vurmaq. Video çəkməyinə bax hələ bunun yıxılana balta vurmaq. Sən də az döyürsən elə. Narahat olma. Sənin də canın da az yoxdur. Sən də elə onun kimi tülküsən. Otur canlılarda yalandan özü belə normal göstər. Sən lap ondan da betərsən ha. Ondan da betərsən. Özü burada yalandan canlılarda elə aparsan gör namaz qılan həci normal gör səni heç kəs tanımır ha. Elələrin tərəfində çox durun yaxşı olacaq. Bəssidə tay. Bəssidə biraz gözünüzü açın day. Heç kim demir, heç kim öpüşməyib, heç kim görüşməyib. Hamı öpüşüb də, ondan artığını eləyib də. Söhbət onu eləməkdən getmir. Eləyib, əcəb eləyib, eləyib. Prosta insan özün olduğu kimi göstərək. Eləmişdiniz Azərbaycanın Anabellası, müqəddəs Maryam anası az qalmışdı bir dənə qıryat ağacında alnına yapışdırıb 30 lirasız başımızın üstündə.